sizlərə, əziz uşaqlar. Elimizin, obamızın bolluk, bərəkət bayramı olan Novruz şənliyinə xoş gəlmişsiniz. Ölkəmizin hər bir köşəsində olduğu kimi, bugün bir asilikdə də Novruz bayramı qeyd olunur. Bayramların bayramı, Ulu Novruz, qədəmlərin mübarək, göy üzündə işıq saçan günəşinə salam olsun Ulu Novruz. Uşaqlar, bilirik ki, Novruz bayramının baharın gəlişi münasibəti ilə qeyd edilir. Elə isə bu anda bahar qızını da şənliyimizə dəvət edək. Salam əziz uşaqlar, mehriban dostlar, sizin bayramınızı ürəkdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür və əmin amallıq arzu edirəm. Uşaqların dostuyam, hamıya mehribanam, dondurmaz şaqda məni, sanki bir ağ çiçəyəm, şənlikləri bəzərəm, həm gözəl, həm görkəyəm. Novruz bayramının ilk çərşənbəsi, su çərşənbəsi sayılır. Adamların bulaq suyundan əl üzlərini yuya bir-birinin üstünə zarafatla su içləyirlər. Su üstündə günah iş etməyəcəklərinə and içərlər. Hamıya yaxşılıq edəcəklərinə söz verirlər. Novruz bayramının ikinci çərşənbəsi od çərşənbəsidir. İnsanlar qədim zamanlardan torpağı isidən günəşi, onun yerdəki rəmzi olan odu müqəddəs saymışlar. Düşünmüşlər ki, insanlar günəşi, odu nə qədər əzizləsələr, təbiət o qədər tez isinər. Od çərşənbəsi günündə insanlar tonqal qalayarlar. Novruz bayramının üçüncü çərşənbəsi yer çərşənbəsidir. Yer çərşənbəsi suyu və odu hərəkətə gətirir. Günəş bir gündə bir neçə dəfə yerini dəyişir, həm təzələnir və təmizlənir. Torpaq çərşənbəsinə ilaqır çərşənbədə deyirlər. Sonuncu çərşənbədə torpaq boyanır. Su isilir, torpaq əkinə hazır olur. Artıq torpağa tohum səpmək olar. İlaqır çərşənbəsi ilin ən əziz günlərində sayılır. Novruzda evlər qapı baca təmizlənir, səliqəyə salınır. Novruzda gözəl şirniyyatlar, şəkərbura, paxlava, şorqova, şəkər çörəyi bişirilir. Novruzda evlərdə süfrələr açılır, ləzzətli xörəklər bişirilir. Novruzda rəngbərəng yumurtalar boyanır. Novruzda bütün yüksəklər barışır. Hamı bir-biri ilə bayramlaşır. Novruzda hər ailə üzvünün adına şamlar yandırılır. Novruzda səbəbi göyərdilir. Səbəbi göyərmək demək olan bütün ailələrdə həyata keçirilən bir adətdir. Həm bir ailədə səbəb icadını var, bu da yazın gəlişində yaşınlaşmamıza səbəb verir. Novruz bayramında ən gözəl adətlərimizdən biri xonça bəzəməkdir. Çərşənbələr də daxil olmaqla hər kəs bayram axşamı xonça düzəldir və ora müxtəlif çərəzlər, Novruz şirniyyatları əlavə edir. Adətə görə ailə üzvünün sayı qədər şam yandırırlar və arzu tuturlar. Kimin şamı birinci sönsə, onun arzusu ilk olaraq yerinə yetəcəkdir. Novruzda qapı pusulur. Ona görə də hər bir evdə xoş sözlər danışılır ki, hər kəsin tutduğu
həddiyyat qəbul olsun. Bu adətdə hər bir evdə danışılan sözlər gizlində dinlənilir. Əgər xoş sözlər danışılarsa, bu o deməkdir ki, arzunuz yerinə yetirir. Novruzda tonqallar qalanır və bu tonqalın üstündən hər kəs atlayır. Bu adət həm Novruz bayramı, həm də o çərşənbəsi günü keçirilir. Yumurta döyüşmək bizim aramızdan hamımızın ən sevdiği adət olur. Yumurtası qırılan tərəf digər dəyişlərini etməlidir. Müxtəlif rənglərlə dörd fəslini özündən təcəssüm etdirir. Qırmızıya boyanmış yumurta, yayın sarı rəng, payızın yaşıl və göy rəng. Yazın, yəni boyamayan, yəni ağ yumurta isə qışın rəngsidir. Novruz süfrəsini şəkər, bura, paxla və qoğalsı təsəvvür etmək çətindir. Qədim deyimlərə görə hər birinin öz xüsusi mənası var. Şəkər, bura ay-para formasında bənzədiyinə görə aya bənzədilir. Üstündəki naxışları isə ayın üzərindəki ləkələrin işarəsidir. Paxlava formasına görə ulduza bənzədilir. Qoğalı isə rənginə formasına görə günəşin rəmzi hesab edilir. Səməni, ay səməni.